Bu vətəndaş ora girən kimi qışqıra-qışqıra çıxıb bayıra ki, burada bir meyit var. Bu vətəndaş əyləndə əli sürüşü, bilmirəm, nə hadisə baş verib, düşüb ora. Çənin içinə. Çənin içinə düşüb. Yaşar müəllim, bir daha xoş gördük. Sağ olun. Biz sizinlə bağlı video müsahibə yayımlamışdıq və izləyicilər tərəfindən də böyük maraqla qarşılandı. Siz işlədiyiniz dövr ərzində kifayət qədər orada yaşayan, yəni Rusiya Federasiyasında yaşayan azərbaycanlılara kömək eləmişsiniz, yaxından kömək eləmişsiniz. İzləyicilərimiz də bunun bəziləri təsdiqləyirlər, şərh bölməsində, videoların şərh bölməsində yazırlar. Maraqlıdır ki, sizin bu köməyiniz hansı formatda olur, rəsmi və yaxud qeyri-rəsmi? Bəli, rəsmi də olub, qeyri-rəsmi də. Və qeyri-rəsmi olmağın səbəb ondan ibarət idi ki, mən yaşadığım Primorye vilayəti qapalı bir kraydı. Yəni, zapretni zonu idi və ora hansı bir şəxs başqa bir vilayətdən, ölkədən gəlirdisə, asobu propusk lazım idi. Və kimsə Sovet ordusundan oradan qulluq eləyib qalmaq istəyənləri də işlə təmin eləmək lazım idi və onlara kömək lazım idi. O köməyi onlar orada görürdü ki, öz həmyerlərindən də biri mən idim ki, nəqliyyat polisində işləyirdim. Bizdə belə bir söz var idi ki, o Mikhail Ivanç Kalinin demişdi ki, Sovet milisi Sovet xalqının güzgüsüdür. Asobunda bu vağzallarda işləyən ayrı vağzalda, dəniz vağzalında və dəmir yol vağzalında. Bəzi vətəndaşlar o vaxt yeri yurdu olmayanlar vağzala gəlirdilər və çoxsalı insanlar məni tanırdılar. Müraciət edirdilər, kimisi iş barəsində, kimisi kömək barəsində, kimisi sənəd barəsində yəqin mümkün yeri bilib, biz kömək istəyirlər, biz də kimə məsləhətimizi verirdi, kimə əl tuturdu, kimi abşajit ilə yerləşdirirdik və s. Bu birinci. İkinci səbəb odur ki, 70-ci, 80-ci illəri başa vurduq, 90-cı ildə Sovet hökuməti dağıldı və bu Sovet hökuməti dağılandan sonra Rusiyada bir xaos yarandı. Xaos da ondan ibarət idi. Rusiyanın cinayət məcəlləsində belə bir qanun var idi ki, maddə var idi, alverçilik. Yəni, hər hansı bir şəxs, hər hansı bir paltar olsun, əşya olsun, ayaqqabı olsun, onu alıb ucuz qiymətə baha satanda o insanları cinayətə cəlb edirlər. Və Yeltsin bu maddəni ləvq eləyəndən sonra xaos yarandı və bizim bu Primorsk kraya çoxsaylı insanlar produkt daşıyırlar. Ona görə ki, o kray dotasiyonlu kray idi. Gəlirdi Primorsk vilayətin Vladivostok, Usturisk, Naxodka şəhərinə vaqonlar. Orada insanlar bu məhsullardan istifadə edirdi və bəzi hallarda da göndərirdilər Saxalinə, Kamçatqaya və Kurilsk adasına. O nöqtəyi nəzərdən xaos yaranmışdı. Çoxsaylı bizim həmyerlərimiz gəlirdilər, problemlərlə yaşayırdılar və s. Bəli, bəzi olurdu. Rəsmi gələnlərə də əl tutub kömək edirdik və kömək istəyənlərə də. Bu arada elə Azərbaycandan ora kömək üçün sizin ünvanınıza üz tutan kifayət qədər azərbaycanlılar olub. Çoxsaylı produksiya gəlirdi Primorskaya və eyni zamanda Azərbaycandan, Stavropoldan, Krasnodardan çaxır gətirirlər, konyak gətirirlər, Şimalı Qafqazdan spirt gətirirlər və şəxsən həmən şəhərdə, Usturisk şəhərində və Vladivostok şəhərində o konyaklar, spirtki içkilər o vaxtı boşalırdı çənlərə və butulkalara vurulub orada satırdılar. Göndərirlər Kamçatka, Magadan, Saxalin və s. O, Sovet hökumətin vaxtında gəlirdilər, dövlətlər arasında müqavilə var idi. Lakin Sovet hökuməti dağılandan sonra bir qardaş bizə müraciət elədi ki, əslən Şəmkir rayonun dəllər stansiyasındandır. Ki, o şəxs
əvvəlcədən Primorska vilayətinə gəlib, çaxır gətirib və Sovet hökuməti dağılanda çaxır zavodu da bağlandığı üçün orada işləyən şəxslərə pul əvəzinə konyak spirti veriblər. Konyak spirti veriblər. Və kimisinə 3 ton, kimisinə 5 ton bu qardaşa da deyə bilər ki, sən orada yaşamısan, bilirsən, biz bunu yaxşı bir qiymətə sata bilərik, nağd pul əldə etmək üçün. Və bu qardaş da o bütün şəxslərdən aldığı konyakları vurub, bir dənə sesternə 74 ton ki, gətirib Primorskaya araq zavoduna təhvil verməyə. Bu konyakçının spirt cəm halında 71-74 ton idi. Və bir müqavilə bağlayıb Qurban adında bir şəxsindən, güya bu Qurban şəxsin firması var. Ünvanın göstərib, adın, soyadın. Bu qardaş da dəmir yoluna sesternanı təhvil verib və onun adresinə bu sesternanı göndərmişdi. Lakin dəmir yolunda belə bir pariyatik var. Əgər vətəndaş öz şəxsi malı necə olur olsun ki, o şəxsi mal onun dəmir yoluna verəndən sonra onun səlahəti çatmır, sərbəst o malı oradan götürə. Yəni, bu mal getməlidir ünvana və ünvanda o vətəndaş o malı almalıdır. O vaxtları da dünyada bu xaos yarananda Naloqovi inspeksiyinə yanaşı bir qurum yaratdılar, Naloqovi polisiya. Bu polisiya nəzarət edirdi. Məsələn, firmalar olurdu bir günlük, ya da ruhi xəstə adına firmalar açılırdı. Və vaqon gələndə Usturiski şəhərinə dəmir yolçular ünvana məktub göndəriblər ki, sizin vaqon gəlib, amma heç bir şəxs gəlib vaqonu yəyə çıxmamışdı və bu vaqonu göndərən də həmən o, ona söz verən şəxsi tapa bilmədiyi üçün bəzi səbəblərə görə indi qorxmuşdursa, öz vaqondan imtina eləmişdi. Və şəhərdə çıxış yolu tapıb, kimsə mənim adresimi vermişdi və gəldi, mənə özün təqdim elədi ki, başına gələn hadisəni sizə necə qeyd elədim, o da mənə danışdı. Mən maraqlandım, hüquqi qiymət verdim ki, Naloqovi polisiyanın səlahəti çatmır o vaqonuna ki, onun malın götürə, onun ala əlindən. Amma belə bir o vaxtı xaos yaranan var da, şəhərin meri, yəni icra nümayəndələri belə bir postanovleni onların var idi ki, əgər belə bir hallar baş verərsə, hansısa bir hüquq mühafizə orqanları belə tutulan malları nəşid vətəndaşdan alırlar, ya indi cinayətçi açırlar, ya rədd olmuş materialın nəticəsindən sonra bu əldə edilmiş konyak nisbirdi, bunlar satmalıydılar, güya onun 10%-in hansısa zavod satır ona, ki onun şotuna köçürlər 40%-in onu aşkarlanan, yəni bu polis orqanı öz şotlarına köçürməlidir, 50%-in icra nümayəndəsinə. Mən Nalog polisin rəisinə zəng elədim, həmən işlə məşğul olan inspektori göndərdi. Mən çoxsaylı ona suallar verdim və onun nəzərinə çatdırdım ki, bu Azərbaycandan gələn şəxs heç bir cinayət törətməyib. O zərəl çəkmişdi, onu sizin şəhərdə hansısa bir şəxs saxta firma açıb, onu alladım. Sadəcə, siz o şəxsi müəyyən etməlisiniz, tapmalısınız, onu cəzalandırmalısınız, cinayətə cəlb eləməlisiniz. Və bu şəxsin dediklərini izahat götürüb, ya orası Azərbaycana sorğu göndərməlisiniz, ya da ki, özü komandiroka gedib, bunun dediklərini izahat alandan sonra təsdiq əgər olunursa, bunun spirtin, konyakın verirsiniz özünə təhvil. Bunlar məndən razılaşdı, toplanmış materialları göndərdilər bizə, bizim şöbəyə. O vaxtı mən mütəşəkkil cinayətlərə qarşı mübarizə aparan şöbədə işləyirdim. Ona görə ki, bizdə həm obşu uqalı onu, həm də ki, ekonomiski istiqamətdə biz belə işlərlə məşğul idik. Ona mən çağırıb dəvət elədim, dedim ki, özüm öz sərbəst gətirdiyin bu konyak spirtin harasa bir təhvil verib pulu ala bilərsən, dedi, bəli. Mən vaxtında gəlmişəm, mənim çoxsaylı tanışlarım var. Bütün mənim sənətim hamısı pariyatqadır. Mən o firmadan
məni aldadan firmadan imtina edib öz malımı sata bilərəm. Və deməklə, o başa düşüləsi deyir, onun sevincinin həddi hüdudu olmadı. Ondan sonra o qardaş öz malını, yəni kanyakını, spirtini satdı və gəldi, mən dedi, əgər sizin burada bir diasporuz varsa, bir kiminsə ehtiyacı varsa, nə kömək edə bilərəm? Mən bizim şəhərdə bir əziz adında bir qardaş yaşayırdı, kiçik bir kafesi var idi. O kafedə həm spirtli içkilər satırdı, həm də ki, yemək satırdı. 5 uşağı var idi. Mən məsləhət gördüm ki, əgər kömək eləmək istəyən ki, ged əziz qardaşımızla tanış ol, ona hörmət elə. Sonra mənə məlumat çatdı ki, o həmən əziz qardaşa bir 200-300 litr o konyak spirtlə vermişdi. Siz eyni zamanda azərbaycanlı Rövşən Caniyevin atasını qətlə yetirən şəxsin, yəni Rusiya qaçmış şəxsin tutulmasında, həbs olunmasında və Azərbaycana ekstradisiya olunması əməliyyatında da yaxından iştirak eləmişsiniz. Bu hadisə necə baş verildi? Bunun təfərrüatlarını danışan zəhmət olmasa? Əvvəla nəzərinizə çatdırıram ki, mən kiminsə sözünü danışmıram, kimləsə nə eşitdim, belə şeyləri mən sevmirəm. Ona görə ki, Allah bizə iki göz verib, iki qulaq və bir dil. O deməkdir ki, iki dəfə gör, iki dəfə eşit, bir dəfə danış və o dili də bizi Allah qapalı verir. O nöqtəyə nəzərdən tam dəqiq mən apardığım əməliyyat barəsində və iştirak elədiyim əməliyyat barəsində sizə dəqiq olaraq məlumat verə bilərəm. O ki, qaldı Allah rəhmət eləsin. Rafiq Caniyev barəsində bizim şəhərdə Cavadov Fəlakət Tofiq oğlu adında bir şəxs yaşayırdı. Əslən Lənkəran Boladı kəndindən idi. Mənə gecə 93-cü il idi məncə. Mənə gecə saat 2 ərəfələrində zəng elədi ki, mənim xalam oğlu polis mayoru gəlir Azərbaycandan. Gecə saat 3-də, 2-də olacaq. Sizin şəhərdə biz necə görüşə bilərik? İmkan dairəsində evdə görüşək. Mən dəvət elədim, gecə saat 4 idi, gəldilər ikisi də evə. Gələn şəxs özünü təqdim elədi ki, mən polis mayoru Əhmədov Mirəliyəm. Azərbaycan Respublikasının Astara rayon polis şöbəsində işləyirəm. Və qısa bir məlumat verdi ki, belə bir hadisə baş verib, cinayət Azərbaycanda bir rezonansa çevrilib, nazir bizi yığdı, dedi ki, kim o rəhmətli Rafiq Caniyevi qətlə getirən şəxsi gətirsə, şəxsən mən onu istədiyi bir rayona rəis təyin edəcəm. Mən bura gəlməyim qeyri-rəsmi də olsa, mən silahla gəlmişəm, sənədlə gəlmişəm, möhürlə gəlmişəm. Bu barədə heç kim bilməli deyil və biz əməliyyat aparmalıyıq ki, bizdə məlumat var, bu Sovet adında şəxs Naxodka şəhərində qohumu gildə yaşayır. Mən Mirəli Əhmədova dedim ki, mən canla başla sizə kömək eləməyə hazıram. Bir əməliyyatçı kimi optum da var, amma nəzərinizə çatdırıram ki, mən öz başıma döyürəm, Allah eləməsin bir hadisə baş verər, bu ağır cinayətdir. Yaxşı olardı ki, biz gedərdik idarə rəisinin yanına, siz bir hesabat, yəni raport yazardınız ki, sizə bir əməliyyatçı versin, bir və iki. Mənlə razılaşdı, səhər Mirəli müəllimlə biz getdik rəisinin yanına. Mirəli müəllim bütün mənə dediklərin rəisə də dedi və raport yazdı. Rəis qərar qəbul edir ki, həm yerlizdir, həm sunopuduz var, həm sizdə belə bir şübhə yaranmaz. Məsləhət görürəm sən özün Canan Mayara kömək elə. Mən şəxsən Mirəli Əhmədovla getdim Naxodka şəhərində. Naxodka şəhərində biz bir gün əməliyyat apardıq. Sonra biz o evi adresin, ünvanın Mirəli müəllim bilirdi. Biz evə gəldik, evdə bir qadın var idi. Mən bilmirəm Mirəli müəllim orada nə danışdı. Ona görə ki, o qadınla o talışlını danışırdı. Danışandan sonra bir azı söhbət elədi, biz tapa bilmədik. Sonra başqa operativ yollarla maraqlandır, bəli, Sovet gəlib bu şəhərdə var. Amma o paqranın içində bir qohumu var, hansı ki, bir Naxodkadan 300 kilometrdir.
bir də Vladivostoka gedib gəlir. Mirəli müəllim müəyyən eləyəndən sonra, dəqiqləşdirdən sonra ki, bu Sovet Primorsk vilayətindədir. Mən Mirəli müəllimə məsləhət gördüm ki, biz Nakhodka şəhərində Cinayət Axtarışlar Şöbəsinin rəisinə və də Kriminal Polisinin rəisinə müraciət elədik. Onlar da bizə məsləhət gördü ki, dublikat axtarış işi açmaq olar. Mirəli müəllimində möhür də var idi. Onlardan biz postanovleni aldıq. Bütün sənədləri toplayıb, dublikat axtarışa veriləndən sonra Mirəli Əhmədov tərk elədi, getdi. Bundan qısa bir müddətdən sonra Sovet Vladivostok şəhərində tutulub. Sonra Mirəli müəllim Azərbaycana qayıtdı da, yoxsa? Mirəli müəllim qayıtdı Azərbaycana, ona görə ki, orada. Sonra Sovet burada saxlanıldı. Birinci versiya idi ki, bunu burada o Orentrovkanın ola bilsin saxlayırlar. İkinci yolu belə bir yoxlanılmamış məlumata görə o başqa bir cinayət törədib. Ola bilsin polislərlə saxlanılıb və o axtarışa veriləndə Mirəli müəllim burada onu dublikatla axtarışa verildi. Onu Liboy bir polis orqanı saxlayıb yoxlayanda görəcəklər ki, o axtarışdadır. O burada əfsanəni biz onu dublikatla axtarışa verdik. Orada Azərbaycanda nə hadisə baş verdi bunu, bütün Azərbaycan verir, yəqin siz də verirsiniz. Və sonra mənə məlum oldu ki, Mirəli müəllim Azərbaycanda gedib təyin olub Lerik rayon polis şöbəsinin rəisi. Bəzi elə bir hadisələr baş verir, ağla sığınmaz. Məsələn, dəmir yolunda belə bir paryadıq var. Hər bir vətəndaş öz vurduğu malı vaqona, konteynerə, sisternə fərq eləməz, plombun zakrutkasını qoyub, gün təhvil verir və o gəlir ünvana. Bir dəfə belə bir hadisə baş vermişdi ki, bizim şəhərdə zavod var, vinavod üçünü zavod deyirlər, çaxır araq zavodu. Ora Krasnodardan sisternələrdə çaxır gəlirdi. Bir gün, əgər sisternədə gəlirsə, bu sisternanın plombu yerindədir, zakrutkası yerindədir, müdaxilə olmayıb, onu boşaldırlar boçqalara və boşaldandan sonra o vaqonu yuyurlar. Belə bir paltar var, ximzaşitə deyirlər, rezin, protivqaz, ximzaşitə, onu o fəhlə geyir, düşür o sisternanın içərisinə, onu təmizləyir, yuyur və göndərir geri. Başqa çaxırdan, spirtdən vurub göndərsinlər. Bu vətəndaş ora girən kimi qışqıra-qışqıra çıxıb bayıra ki, burada bir meyid var. Zəncət, bu meyid necə hadisə baş verir, maraqlandıq. Vaqon gələn zaman yoxlanılmışdı, bunun plombu da yerində idi, zakrutka və o dəmir başqa müdaxilə olmamışdı. Bu o deməkdir ki, yəni orada o çaxırı ora boşaldanda necə ad vətəndaş ora düşüb, ona yoxlamaq üçün aydınlıq gətirdik, hadisə belə baş verib. Bu vaqonu sisternini çaxırı vurandan sonra fəhlələr orada iş görənlər vaqonun yanında oturub istirahat eləyirmişlər və bu vaxt o vaqonu qəbul edən dəmir yolçu gedib məftir gətirib ki, zakrutkanı bağlasın, həm də plombir gətirib plombu qoysun. Bu qadın gedib bunları gətirən zaman bu fəhlələr sürsətdən istifadə edib ki, birinə deyib ged oradan, hələ nə qədər plomb qoyulmayıb, bir dənə çaynik çaxır götür gətir. Bu vətəndaş əyləndə əli sürüşür, bilmirəm, nə hadisə başlayıb, düşüb ora. Çənin içinə. Çənin içinə düşüb və bu tanışları, bunun iş yoldaşları qorxularından mı, heç kimi heç nə deməyiblər. Hamısı izahatını verə bilər ki, vətəndaş bizlə işlədi axşama kimi, axşam hal öz evinə getdi, bu da gedib evinə, bizim xəbərimiz yoxdur ki, ona görə ki, buna işi axtarışa vermişdi ailəsi ki, işdən, gedib işə işdən qayıtmaq. Vaqon da bizə gəlmişdi 17 gün, bu axtarışda olmuşdu. Baba belə, sonra onu Dalineşi meydin göndərlər Krasnodara. Bəs həmin o düşdüyü o çəm var ki, hansı ki, spirt idi, konyak idi,
Bu da istehsala yönləndirilib də yəqin ki. Onu o dərəcədə mən bilmirəm. Yox, elə hallar yol verilməzdi. Ona görə ki, belə hallar olurdu. Bizdə bəzi ona uyğun hallar olub. Onu yoxlayırlar, sonra orada ölüm zəhəri deyirlər, yığılır. Onu akt yazıb sonra məhv edirlər. Yaşar müəllim, əksər vaxtı azərbaycanlıların orada çətin günündə yanlarında olmuşsunuz, onlara yaxından kömək göstərmişsiniz. Birbaşa sizin ünvanınıza gələn şəxslər də olub. Yardımdan itkin düşən qardaşını axtaran bir şəxs də sizə bir dəfə orada üz tutub. Onun qardaşının axtarışdan şəxsən siz öz aparmışsınız. 2000-ci ilin əvvələrində bir Tağıyev, Mübariz adında şəxs mənə müraciət elədi. Əvvəl o da hüquq mühafizə orqanlarında işləmişdi, az işlədi, konkret polisdə. Mənə müraciət elədi ki, anası qoca arvaddır, çox narahat olur. Böyük qardaşı gəlib Samaradan mı, Təliyyatdan da bir dənə niv alıb, aparıb Omskıda qohumların yanında satmağa. Və nivəni satıb, nivəni satandan sonra bir ildir bundan xəbər yoxdur. Mənə dedi, məsləhət, hansı məsləhəti verə bilərsiniz? Dedim, məsləhətim ondan ibarətdir ki, ən yaxşı effekt verən özümüz gedib onu gəzmək lazımdır. Olmuşsa 3-4 gün mən sənə nəticəsini deyərəm. Bizim də otpuska olurdu 2 ay, 70 gün, 80 gün. Dedim, öz şəxsi otpuskamla sənlə bir yerdə gedərik, həmkarmısan, işləmirsən. Sanat ananın xatirinə, sənin xatirinə, sən nə yedin, mən də ondan yeyərəm, sən nə işin oyundan gedək, problem yoxdur. Hazırlaşdıq, pasportu verdim ki, bilet getirsin, səhər mənə gəl dedi, yox, getmirik. Mənə çox maraqlı gəldi, niyə getmirik, dedi, getmirik. Dedim, səbəbin deyə, bəlkə incimirsən, bəlkə problem yox. Mən uca 6 aydır bir dənə qadın tanmışam baxıcı, ona pul verirəm, mənə həmişə deyir ki, sənin qardaşı öldürüblər. Və dünənləri sənlə söhbət eləyəndən sonra mən sənlə pasportu aldım ki, şəkili o qadına göstərəm. Və o qadın baxandan sonra dedi, sən getmə, bunda öldürəcəklər, sən də poizdan atacaqlar. Mən çox maraqlı qaldı. Mən həyatımdə bir məni yaradan Allaha inanıram, bir də ölümə. Heç kimə, heç nəyə inanmıram. Dedim, mən üçün maraqlıdır, gedək. Görək, kimdir o qadın? Gəldim, qadın çox interesli qadındır. Psixolog yaxşı, divarında çox sayılı dini şəkillər asılmışdı. Mənlə biraz söhbət elədi. Mən dedim, xanım, mən gedirəm, sizə bu nə qədər pul verib? Obşi təxminən dedi, 1000 dollar ona pul vermişim bu baxıcıya. Dedim, nə qədər pul verib, halal xoşuz. Amma mən gedirəm, bu qardaşla gəlirəm, tapıb onu, əgər tapıb gətirsəm, şəxsən mən sizdən biletim də pulunu alacağım. Orada nə qədər xərcləmişsiniz, o pulu da alıb verəcəm bu qardaşa. Ona görə ki, bu qardaşın puludur. Onun üçün dediyim iki variant var. Gedirsən, mənlə razılaşdı, getdik. Biz gəldik, Omsk şəhərində düşdük. Əlbəttə o bazarda maşın satmışdı. Biz bazarda yaxşı bir, xoşa gələn bir əməliyyat apardıq. Bütün məlumatları aldı. Bəli, belə bir şəxs burada olub, maşını olub. Bir 100-150 kilometr Omsk şəhərindən ətrafda bir vətəndaşa satıb, sonra vətəndaş konflikt yaradıb, pulun yarısını verib, yarısını verməyib. Bu şübhə yarandı, ola bilsin bu qardaşla nəsə bir hadisə baş verib. Sonra bizə məlum oldu ki, bu bir dənə yerdən, evdən zəng eləmişdi. İtən şəxs qardaşına. O adresdə, o Omskda sağ sol var, 2 milyon yarım əhalisi var. Obçayın, o izin, bu izin. Pravo-levo deyirlər.
Biz gəldik provaya, həmin o Natalya adında xanımı mən tapdım. Çox söhbət elədi, mənə heç bir məlumat vermək istəmədi. Bir dənə söz dedi ki, burada o bir xanımla tanışdı, bizim evdə kvartirant qalırdı. Adı xanımın Elvir idi. İndi o xanım başqa bir Azərbaycanlının ailə qurub, bir uşağı var. Sizə kömək eləsə, o kömək elər. Biz gəldik polis idarəsinə, həmin o telefon zəng vurulan yerdə. Ona görə ki, belə bir qanun var, hansı axırıncı dəfə kim görüb, hansı orqan görüb, o orqan axtarışı, axtarışa verib gəzməlidir. Mən gəldim, polis idarəsinin birinci mavi ilə söhbət elədim, başa saldım ki, bu qardaşıdır. Siz bizə bizim məlumatımız var, o Kirovsk rayonundan bu telefondan zəng eləyib və siz axtarışa verin, onu gəzin. Polis axtarışa vermək istəmədi. Dedim, onda bir dənə, mənə bir dənə operativli əməliyyatçı verir, mən özüm axtarışa aparım, 3-4 gün taparam. Mənə bir dənə əməliyyatçı verdi və bu əməliyyatçını mən apardım Rotdoma, doğum evinə. Doğum evində ona kartoteka, o vaxt hələ kompüter sistemi döyüldü də, kartotekaları dedim yoxla, 8 ay bundan əvvəl Elvir adında retkolar, omusda Elvira Rus adı deyir. Bir qadına rast gəlsən, onun adın, soyadını bizə ver. Bu əməliyyatçı 4 gün, 3 gün oturdu, 4-cü mənə məlumat verdi. Bir Elvir adında bir qadın tapmışam. Anasının telefonu var, amma bu telefon ev telefonudur, bizim telefon deyir. Kod bizim Omsk vilayətinin deyir. Mən o telefonu yığdım, telefon Rostovda bir Elvira xanım idi. Elvira xanımla söhbət elədim. Bu yetkin düşən qardaş barəsində mənə məlumat verdi ki, bəli, belə bir hadisə olub. Sınaçıq, həmən o qardaş gətirib maşın Omsk'da satıb bir dənə öz həmyerlisində. Həmyerlisi bunu sınaçıq, aformat eləyəndən sonra pulun yarısını verib və söz verib ki, yarısını 10 gün 15-nə verəcəm, lakin pulu verməyib. Və bu itkin düşən bir Şimalı Qafqazdan bir sürücü tapıb, taksi. Onu alladıb, deyib ki, mənim orada bir uşağım var, ailəmlə boşanmışam, uşağı mənə verməyir, gedək uşağı gətirək. Amma düzü o, pul üçün gedəndə görüb, onun həyətində uşağı var, o neyib. Əvvəlcədən o uşağı uğramağa gedib. Bu gedib, bundan bir uşağı qoyub bağaca, uğrayıb, bu itkin düşən. Sınaç yolla gələndə bula atası, anası qışırıb, polisə zəng eləyib, ucqar bir rayon yeriymiş. Yolda polis bunu saxlamağa cəhd göstərəndə bu uşağı oğurlarından, maşından düşüb, qaçıb gedinmişə. Sürücü də izahat verib ki, mənim burada heç bir günahım yoxdur, mən bir taksi kimi getdim onun uşağını gətirməyə. Ondan sonra bu da elə bilib ki, mən bunu tutacaqlar, qorxusundan qaçıb gizlənib. Mən xahiş elədim yerin, dedi, bəli, Tver şəhərində hansısa bir yerlisinin yanında orada kafedə işləyir, telefonu verdi. Zəng elədik, danışdıq oyla, əmin elədik ki, sən axtarışda döyürsən. Gəldi öz qardaşı yanında, həmən Primorska vilayətinə gəldi, bugün də hal-hazırda orada yaşayır. Gəldi baxıcıdan da biletin pulunu aldı, verdim o qardaşa. Amma da o vicdanımız qəbul eləmədi, o komandir olsunlardı ondan alaq. Baxıcıya da dedim ki, hansı hadisə baş verib, hələ bir əlavə olaraq, mənə dedi ki, siz baxıcı belə bir söz demişdi, gedəcəksiniz restorana, yeyib içəcəksiniz, sonra poizlə hara gedəcəksiniz, sizi öldürəcəklər. Mən də bu qardaşa dedim, biz öz təşəkkürümüzü bildirək. O polis rəisinin müavini də çağırdım axşam. O əməliyyatçını da oturduq axşam, şam yeməyi yedik. Dedim, ölmədik. Dedim, indi buradan biz Omsk'dan gəl gedək Novosibirsk poizlən. Novosibirsk'dan samolyat uçağa gedək Vladivostoka. Mindik Omsk'da poizə, gəldi Novosibirsk'im gördün. Bizi nə öldürmədilər, nə restoranda, nə poizdə gedək. Verdiyim pulu al. Bəzən
saxta, belə deyək də, ərizələrlə polisə müraciət edən şəxslər də olur. Yəni, belə şəxslər bəzən öz buraxdıqları səhvləri mağlamaq üçün bu yola əl atırlar. Belə şəxslərlə də qarşılaşmışsınız? O faktlarla biz rastlaşmışıq. Bu, aslanım Sovet dövləti vaxtında. Ona görə ki, Sovet dövlətində bu əmək kitabçasında belə bir maddə vardı. 33 maddə probulda, yəni o şəxslər, bəzi şəxslər çoxları müraciət edirdi, sənətin itib, dublikat alsınlar. Bəziləri, məsələn, cinayət törədirdi, adın, soyadın dəyişirdilər. Hərənin bir anlayışı ola-ola o saxta ərizələri verirdi də. Bəziləri gedirdilər, iş dalıcan, pul qazana bilmirdilər, gəlib ailəsinə yalandan deyirdi ki, poizdə itdi. Və vətəndaş əvvəlcədən fikirləşirdi ki, Rusiya böyük bir ölkədir. Məsələn, minir poizdən Novosibirskaya gəlir Vladivostoka 5 gün. O fikirləşir ki, 5 elə fikirləşir ki, 5 gündə onun getdiyi vaqonda onlarla sərnişinlər dəyişəcək. Hansı polis onu tapa bilər, sumkası, çantası? Onlara da nə lazım idi ki, biz onlara arayış verək. Həqiqətən, filan kəs müraciət edib ki, əşyaların oğurlanması barəsində. Bu arayış əsasında onlar gedib sənədlərin bərpa edirdilər. O arayışa görə çoxsaylı məlumatlar daxil olurdu. Ən xoşa gəlməz oldu onlardan biri idi ki, bəzi o məlumatlar, ərizələr cinayət xarakter daşıyırdılar. Məsələn, belə bir hadisə baş vermişdi. Bir nəfər ərizə yazmışdı ki, onun sumqasında çoxsaylı əşya, həyat yoldaşına, iki övladına aldığı əşyalar oğurlanıb, pulu, bilmirəm indi miqdar nə qədədir, amma hadisə yadımdadır. Biz getdik bu vətəndaşı evinə, maraqlandıq, ailəsi ilə, özü ilə. Məlum oldu ki, çoxsaylı söhbət eləndə hər bir vətəndaş hansısa bir səhvi buraxır. Kim olur olsun cinayətkar? Ya səhv buraxır, ağır cinayət törəndə o yerə qayıdır. Olur da, deyir, qan elə belə yerə itmir, batmır. Oxşam, bir dənə səhv elədi ki, dedi, mən Baykal magistral işləyirdim, yaxşı pul qazanmışdım. Evə gəlirdim. Vaqonda 4 nəfər adam vardı kupedə mənimlə. Mən getdim çörək yeməyə, gəldim, gördüm ki, hamısı yerində, başqa heç bir adam olmayıb. Birisi, məsələn, məndən biraz qabağa düşdü, birisi bir saat məndən sonra düşdü. Mən də beşləri yox, əşyaları yoxlamırdım, amma evə gəldim, yoxladım, gördüm, yoxdur. Yəqin onların dördündən biri əşyaları uğrayıb. Onun üçün, dedim, sən səhər-səhər hara getdin, axı insan poizdə gedəndə qısa bir müddətdə tanış olurlar, mehriban danışırlar və yemək yemədən də bir yerə gedirlər. Hansı bir oyun oynanda da bir yerdə oynayırlar. Dedi, mən səhər durdum, yemək getdim. Dedim, saat neçədə? Dedi, saat 9-da. Heç bir yerdə, Rusiyada saat 9-da restoran açılmır. Yemək orada hazır olmur. Ona görə ki, saat 10-da cədvəl vardı. O cədvəli mən bilirdim ki, saat 10-da restoran açılır. Bu saat 9 deyəndə mən ondan tutdum o söhbəti, onunla ciddi söhbət eləndə boynunu aldı. Getmişəm, işləmişəm, o üstündən ciddi kartda uduzmuşam, evə gəldim, fikirləşdim, dedim, vagon yandı, əşya yandı, pullarımı uğradılar. Ailənin qarşısında, ata-ananın qarşısında üzü qara olmayım. Belə hadisələr çox olur. Ona görə ki, vətəndaş ümidlə yaşayır ki, bu cinayət heç kim açılmayacaq, heç kim tapa bilməyəcək. Olur belə hadisələr. Olub, olacaq yəqin. Bir dənə qadın qaça-qaça ağlaya-ağlaya düşüb, növbətçiyə yaxınlaşdı ki, belə bir hadisə baş verib. Mən bələdçi tualeti açanda mən getdim paltarımı dəyişməyə. Qolumda qızıl saat var idi, qısırğa var idi. Bir də özüyü çıxartdım, orada unvan iki yanda qoydum, yoğundum. O çirətdir də, hamı yatmaq istəyir. Məndən sonra kim girdi, neçə nəvə girdi bilmədim. Bu şey yatanda mən gördüm ki, əşyalarım yadımdan çıxıb qalıb tualetdə. Bu, oğurluq sayılmır da. Burada heç bir cinayət tərkibi yoxdur.
Açıq tem nəminə, bütün bunlara baxmayaraq, dejurlu məndən xahiş elədi. Həmən gündə mən operativli qrupada idim, bir əməliyyatçı kimi. Ged imkan dairəsində söhbət elə, bəlkə tapdım, qadın da alır. Qadın öz həyətim mənə danışdı ki, birinci, mənim bir çox qızıldan deyə ehtiyacım yoxdur. Bu, atadan-adan qalmış mənə bir yadigardır. Həm də mən həməşə belə komandir okullara gedəndə yoldaşım çox narahat olur. Mən vaqona daxil oldum. Poiz ujə dəbərir, gedir bir yarım saat, 40 dəqiqə. Mən hara gedirəm, gəzirəm, bu qadın da düşür mənim arxamcan. Yarım saatdir gedirik, poizdə hamı yatır. Plaskartlı vaqondur, yaydı, 52 yer var. Bir dənə də boş yer yox idi. Mən provodniklə biraz söhbət elədim. Sonra vaqonda gördüm bir dənə şəxs nəsə yatmır. O ayanır, qaldırır poizdən, baxır. Oyuna qaldırdım, cavan oğlandı, bir 17-18 yaşı olardı. Buna izah elədim ki, burada bir cinayət tərkibi yoxdur. Sən görürəm, belə yatmırsan, narahatsan, yəqin hər yerdə, oturanda, duranda diqqətli adamsan, bəlkə gələcəkdə polis olmaqsan, seks olmaqsan, sən bu hərəkət mənim çox xoşuma gəldi, 52 nəfər içərisində səni sənlə söhbət eləmək istəyirəm. Bax, belə bir hadisə baş verir, nə deyə bilərsən? Heç nə demədi. Dedim, bax, yadındadır, mən o qadın orada duranda, mən gəlib sənin yanından keçmişdim, sən də durmuşdun. Yanında bir yanda qız vardı, cins şalvar giymişdi. Nə deyirəm, təsdiq edir. O, məlumdur ki, bu götürüb 100%. İndi bu harada gizləyib? Necə bunu? Götürən özündə gizləməz. Çox özünə inanmın dedi, mən götürməmişəm, gedək, bu mənim sumkan, bu mənim yoxlu. Amma intuisiya, hissiyyət deyirdi ki, götürüb. Mən dedim, geyim paltarı, səninlə söhbət eləmək istəyirəm. Bələdçi dedi, gəlin kufədə, dedim, yox, kufə mənə lazım deyir. Bu, ikinci vaqonda bu hadisə baş vermişdi, mən buna dedim, gedək. Mən gedirəm, vaqonları açıram bir dənə bir dənə, 3, 4, 5, 6, 7, 8, 5-ci vaqonun tualetin qamadan mən reska döndüm, buna dedim ki, mən sənə dedim, nə götürmüşsən, ver, mən səni tanımıram, sən məni tanımırsan, verim əşyanı qadına. Mənə baxdı, dedi, haradan bilirsiniz, mən burada gizləmişəm. Açdı tualeti 8-ci vaqonda. O, orada yuxarıda bir şey var, işıq var. O plafon deyilən bir şey var, reşotka kimi. Onu oradan çəkdi, əlinə çıxartdı. Oradan dəsmalına, cib dəsmalına bağlayıb qoymuşdu ora. Oradan hamısını verdi mənə. Əlbəttə, biz onu cinayətə cəlb eləmədik. Cavan oğlan idi, həm də ki, tanmışdı da indi. Sovet hökuməti dağılana qədər və bu Qarabağ müharibəsi başlayana qədər biz özümüzü bir sovet vətəndaşı kimi sayırdıq. Heç bir problem yox idi. İndi olurdu da o bazarda, bazar adamları, nə biləm, öz dilində danışma, avtobusda, yadda kimlə gedəndə qardaşlarla danışırdı. Onlara bizə əhəmiyyət vermirdi ki, elə insanlar olub, olacaq və bundan sonra da yenə olacaq. Amma əsas 1988-ci illərdə o Qarabağ müharibəsi başlayanda bizdə belə bir informasiya keçirdilər hər 5-ci gün. Bir gün zampalit məni dəvət elədi, dedi, bu həftə sən keçirəcəksən, amma mövzu budur, Qarabağ haqqında bizə məlumat ver. Nədir o Qarabağ? Mən də o vaxtı Azərbaycandan qəzət alırdım, Azərbaycan gəncləri və kommunist. Amma 18 il Azərbaycanda yaşayanda mən Qarabağda bir dəfə də olmamışam. Amma tarixdən oxuduğumdan məlumatım var idi. Amma o vaxtı Azərbaycanda çoxlu məqalələr yazırdı. Nərmanovun əl yazmalarından, hansı səbəbə, hansı məqsədə bu Qarabağın onu Bakıdan Moskvaya göndərmələri barəsində. Daha hətta belə bir mənə məqalə rast gəlmişdi. Onun göndərməklərindən səbəb məqsəd biri ondan olub. Nərmanov istəyib ki, Zaqafqaziya Federativ Respublika yarada. Yəni, üç ölkədə, Sevirli Qafqazdan bu tərəfə. O, ağıllı adam, özünüz bilirsiniz də, o vaxtı, o dövrdə, o vlasta lazım döyürdü. Sonra bu Mirzayanın vlasta gəlməyindən,
belə bir məlumatlar çıxış elədim, bir yarım saat o qəzetdə oxuduqlarımdan. Bir dənə polkovnik leytenant vardı, gəldi mənim döşümdən tutdu, dedi, mən elə verirdim ki, sən bizimsən. Bilmirəm, nəyi nəzərdə tutdu, ya Rus millətsən, ya Rusa dönmüsən, ya da bilmirəm də onun mənası nədir. Amma bu gündən sonra mən hesab elədim, sənə bir natsimin kimi, natsimin, yəni bir millətpərəs kimi sənə baxacaq. Şəxsən mənim özümə, üzümə dedim. Amma mənim işim barəsində heç bir vaxt mənə, heç kimlə mənim sporum olmayıb. Ona görə mən öz işimi mükəmməl bilirdim. Bu birinci hissə. İkinci hissə 90-cı illərdə bu Sovet hökuməti dağıldı. Əvvəl o mütəşəkkil cinayət üzrə mən işləyirdim bölmə rəisi. Sonra cinayət artır. Sərhədlərdə ağır cinayətlər törədir, kontrabanda, ölüm, soyğunçuluq, şöbə yaratdılar. 6 subyektə, Xabarovski nəqliyyat upravleniyasının tərkibində 1-ci Primorsk rayonda şöbə, Saxalin oblastında şöbə, sonra Kamçatka, Xabarovski, Amursk oblast. Amma şəhərlərdə qruplar, bölmələr yaratdılar və o şöbə rəislərin təyin etmək üçün Primoriyadan bizi göndərdilər Xabarovski, cənab generalın priyonuna. 6 nəfər katibin otağında əyləşmişdik. Bir dənə Adil Kadrın rəisi dəvət edib, yedirdi. Mən 4-cü gedəndə general məni görən kimi qalxdı ayağa. Çox salı mən suallar verdi. Axırda naçalnik Kadra dedi ki, bizdə 1000-dən çox əməliyyatçılar var. Sən bir dənə Rus yox idi. Cənab polkovnik də dedi, cənab general, o bölmə rəisi işləyib. Sanat heç bir, bugünə kimi ona bir zamişeynə yoxdur. Ağır cinayətlər hamısı açılıb. Bütün bunlara baxmayaraq, general 5 nəfəri təsdiq elədi, amma məni yox, mənə sınaq verdi bir ay. Və bir ay ərzində çoxsaylı ağır cinayətlər mən açdım. Sırazı, hələ onda bir şübhə yaranmışdı. Gedin, yoxlayın. Bu cinayətləri o necə açır? Bəlkə naçalnik olmaq istəyir. Bir polkovnik gəldi, belə bir arayış yazdı. Uzaq Şərqin tərkibində 6 dənə şöbə var. 6 şöbənin içərisində 100% cinayətin, açılmış cinayətlərin 82%-in mənim şöbəm açıb. Bu inanılmaz idi və ona görə ki, səbəb nədən ibarətdir? Ona görə ki, o şeydə, vilayətlərdə, ölkələrdə gəlmirdi. Bizim mən yaşadığım elə bir yer idi, 5 dənə sərhəd var idi. O 5 sərhəddən ikisi avtomobil sərhədi idi, üçü nəqliyyat rəisi. Günə orada bir 1000 tonlarla bəlkə Kitaydan mal gəlirdi. Kontrabanda gəlirdi, kontrabanda gedirdi. Əsas cinayətlər bizdə törədilirdi. Ona görə ki, cənab general təsdiq elədi. O vaxtı polkovnik leytenant rütbəsi mənə imzasını atdı. Amma pensiya çıxanda dəvət eləmişdi. Bütün şöbə rəisləri məni də. Hamının qarşısında 70 yaşlı general durdu, xahiş dedi ki, mən uzun müddət işləmişəm, kimisə incitmişəm, üzr istəyirəm. Amma burada bir nəfər var, ondan şəxsən özüm üzr istəyəcəm. Gəldi, oturdu mənim yanımda, mənə qucaqladı. Dedi, oğul, bağışla, bizdə o vaxt qeyri rəsmi məlumat var idi ki, Qafqaz millətin rəis birinci şəxs ola bilməz. Amma dedi, mən fəxr eləyirəm, sən heç bir, mən padvadət eləmədin,
Mənim yaddaşımda iki Azərbaycanlı qalıb. Biri Yaşar Mehdiyev, biri Zahid Mamedov, Adamlı idi. O da işləyirdi. Hansı Xabarov şəhərində işləyirdi. Həmən Zahid Mamedov bu günləri Yekaterinburqda yaşayır, ucə təvqatdadır. Şəxsən özü etiraf elədi, general. Hər bir cinayətlə, cinayət törədilmiş şəxslə elə bir ki, rolları dəyişəsən də, elə bir o cinayəti sən də öyrətməzsən, hər bir şeydə səbəb, məqsəd var. Düzdür, səbəb, zaman, nəticə. O səbəb, məqsədin bilməlisən. Sonra o cinayətin, o günahkar olub-olmama barəsində məlumatın sənin ola. Məlumatın sola. Və o cinayətkar elə bilməlidir ki, mənim qarşımda bir vətəndaş durub. Mənim xalqımın nümayəndəsi durub. Əgər mən bu cinayəti törətmişəmsə, mən nə vaxtsa bu çiynimdən atmalıyam da onun. Məndən həmişə özümlə niyə gəzdirim? Bu gün də mən onu başa salmalısın da, sən bu gün o cinayəti törətdiyin üçün boynuna almasın, sən bununla ömür boyu gəzəcəksin. Sən azad sərbəst yaşamaqsın, bunu öz boynuna al və azad sərbəst yaşa. Bu bir. Metodlar çoxdur. Metodlar, məsələn, mən demirəm, hərənin bir metodu var. Amma bəzi hallarda elə bir cinayətkarlar var da, hansı metodu istədirsən, o boyun almır. Bəzi operativin metodları var. Mən onlara danışmağa, mənim səlahiyyətim çatmır, deməyə də səlahiyyətim çatmır. Amma təəssüflər olsun ki, bəzi insanların səbri çatmır o metodlarla işləyədə. Ona da ki, metodlar çox fərqlidir, amma olub, elə cinayətlər olub ki, vətəndaş deməyib. Əvvəlcədən hazır olub. Amma elə vaxt olub ki, vətəndaşlar, məsələn, bizim Azərbaycanda mənim çox xoşum var, hər bir ağır cinayət törədən gedir, təhvil verir, özün təslim edir. Deyir, bu cinayəti mən törətmişəm. Ona görə ki, indi baxır hansı insanda, insandan insana fərq var. Yaşar müəllim, hazırda nə işlə məşğulsuz? Hazırda heç bir işlə. Təqaüddəsiz? Bəli, təqaüddəm. Şey 70 yaşa keçmişik. Ay maşallah. 9 dənə nəvə var, 1 dənə nəticə var. Övladlarınızdan sizin bu peşənizi davam etdirmək istəyənlər var mı? Oğlam, oğlum 19 yaşında leytenant rütbəsi aldı, akademiyanı qutardı. İşlədi hüquq mühafizə orqanında, xidmət üzrə idarədə müavin işlədi. Kiçik məbləğlə İndi özünün şirkəti var, firma, hüquqşünas işləyir, firma. Qızımın biri həkimdir, biri də Bakıda yaşayır. Yaşar müəllim, müsahibəyə görə, eləcə də bizə vaxt ayırdığınıza görə minnətdarıq. Çox sağ olun. Çox sağ olun.